Zaten çok yakın, yalnız bir yakını, yani en yakın adam benim, beni belə içeri bırakmak istemedi. Səbəb gətirirdilər ki, pandemiyanın əlaqəli olmaz, ama ki, bu binanın da en balaca zalında məhkəmə icrası keçirilir ve tərkib de yine eyni tərkib idi. Keçen məhkəmədə de iştirak eləmişdim, heç bir problem yok idi. İndiki məhkəmədə de iştirak eləndə məlum oldu ki, problem oldu ve biz dedik ki, məsələn, Tofiq Əlinin başka yaxınları da var, ancak onları bırakmadılar. Yine səbəb gətirdilər ki, 15 nəfərdən artıq olmaz, balacadır, pandemiyadır, nəsə belə. Məhkəmə ondan başladı ki, vəkillərin vəsatəti ilə bağlı. Vəkillər vəsatət verdi ki, yəni məhkəmə baxışına keçməmişdən qabaq, yəni biz tam ondan tərəf bildik, bizim sübutlarımız video görüntülər var və video görüntülərdə hər şey çəkilib elib və Tofiq Əlqulu və vəkillər deyir ki, elə başdan video görüntülərə baxın, bəlkə elə hadisə hər şey aydın olacaq, heç bu qədər məhkəmənin uzanmasına da ehtiyac yoxdur. Ancaq dövlət ittihamçısı, hakim və onlar elə ancaq elə bütün vəsadətləri məhkəmə, bu indiyənə kimi olan məhkəmə prosesinin bütün vəsadətləri baxılmamış saxlar. Dövlət ittihamçısı öz dilinlə dedi ki, mən onsuz da bugün bütün verdiyiniz vəsadətlərə baxılmamış saxlansın deyəcəm. Onu da söylədilər ki, yox, sübutların siyahısı olmalıdır. Öncə zərər çəkənlərin sübutları, sonra belə. Və Tofiq Yaqublu da vəkilə deyir ki, mənim telefonumda var və hakim rəsmən, yəni hər şeyi ancaq mani törətməklə, əngəl eləməklə, hətta elə bir şeylər var ki, ona müşavirə verir ki, ona getmədən belə, baxmamış, vəsadə baxmamış, dedi ki, baxılmamış, heç müzakirə eləmədən belə, dedi ki, baxılmamış, saxlansın. Və Tofiq Əlqulu orada qeyd elədi ki, demək, şüşə arxasında saxlanır və orada belə şüşələr arasında çox az məsafələr var. Zorla işidir, qulağını belə dirir və vəkillər dəfələr də vəsadət verdi ki, belə olmazsa biz vəkilimizlə məsləhətləşə bilmirik, bir-birimizlə danışa bilmirik, sizi belə zorla işidir. Qarabağda döyüşmüşəm və mənim yanında qumbara patladığına görə mənim qulağımda problem var və doğrudan da dəfələrlə qulağına görə eşitməsində problem olduğuna görə dəfələrlə bununla bağlı müalicə alır. Rahat eşitmir və buna baxmayaraq yenə də təmin olunmadı. O yenə əsas gətirir ki, pandemiya deyil. Necə olur ki, dövlət ittihamçıları yanaşı otura bilir, vəkillər yanaşı otura bilir, ancaq mən gələndə pandemiya yada düşür və o buna görə də əngəl. Proses bunun üzərində dayanmışdı ki, daha çox telefon danışıqları və orada prosesdə bir maraqlı bir məqam var idi. Demək, hadisə olub 15-25-də və Cəvahir soyadları yadımdan Cəbrayılova 15-21-də artıq 102-yə zəng gəlib hadisə haqqında məlumat verir. Çox absurd bir şeydir də, yəni də artıq zəng gəlib və vəsadətlər bir də onunla bağlı verdi ki, anten dairəsində o zərər çəkənlərin, o dırnaq arası zərər çəkənlərin bir də bizim ön telefon danışıqlarımız o vaxtlar alınsın. Hakim yenə bu vəsadəti təmin, sonra alırıq, sonra eynən Gözəl Bayramın içindəki kimi vaxtı uzadırlar ki, yəni o operatorlarda da zaten o müddət az müddətdə qalır belə, yəni sanki vay silinib, yəni bir bəhanə olması üçün uzadırdılar. Əsasən bunlar oldu və bir də ki, Tofiq Əlqulu deyir ki, sübut istəmirsiniz və hakim deyir ki, siz sübut istəmirsiniz, dəlillər. Mən deyirəm ki, dəlillər mənim telefonumda var, telefonumu gətirin, göstərək. Yenə yox, baxılmamış, sonra baxarıq, yəni ki, deyir ki, bəs sübut istəmirsiniz, demək siz də Cəvahirin bir tayısınız, yəni eynisiniz. Hakim deyir ki, yox, mən sizə, Tofiq Əlqulu deyir ki, mən sizin hüquqlarınızı izah edirəm. Ata da dedi ki, siz mənə hüquq izah edə bilməzsiniz, sizin heç hüququnuz yoxdur burada mənim. İndi deyil, hüququnuz olsaydı bu dəqiqədir məncə çöldə siz və bu Cəbrayılovlar həbsdə olardınız, eyni də dövlət ittihamçısı. Hələ ki, demək olar ki, vəkillərin vaxtı yox idi, çünki saat 2-də vəkillərin başqa məhkəmə prosesləri var idi. Hakim hətta belə məhkəmə zalından çıxanda bununla bağlı müşavirə edilər ki, vəsadət verilər ki, biz istəmirik də təxirə salınca başqa bir vaxtda keçirilsin məhkəmə tarixi. Hakim qapıdan çıxanda, yox, gedin bir danışın, görüm nə deyirlər, bəlkə deyəcəklər, davam edin. Yəni, artıq bu onu göstərir ki, hakim burada müstəqil deyil, hakim burada sifarişlidir, hakim burada əmir quludur, heç bir şeyə özü sərbəst qərar verə bilmir və hər bir şeyi çıxır yuxarılarla danışır, onların qərarı necə olacaq, onunla bağlı da münasibət bildirir. Gəl xanım. Bir də ki, artıq prokuror dövlət ittihamçısı cinayət ittiham haqqını elan elədi. Və indən sonra bilinəcək, çünki yəqin ki, məhkəmə başqa günə təxirə salınacaq, çünki artıq vəkillər iştirak eləmir, Tofiq Əlqulu da vəkillərsiz. Deyir ki, yox, vəkilim biri qala deyir, siz deyir, üç vəkilim ola deyir ki, məni imkan verir, deyir, siz bir vəkil olsa deyir, siz onu basıb yersiniz, onu həbs eləyərsiniz, imkan verməz ki, orada sözünü desin. İndi qalıb məhkəmə növbət bu fasilədən sonra, ondan sonra bilinəcək. Nigar xanım, konkret olaraq neçə dənə vəsadət verildi?
Vəsadətlərin neçəsi təmin oldu və nə təmin olmadı? Vəsadətlər bu anten dairəsiylə bağlı idi, telefonla, görüntülərlə bağlı idi, bunlarla bağlı idi. Yəni, ümumiyyətlə, hətta yerində şifahi verilmiş vəsadət heç biri təmin olmadı. Yəni, çünki təmin eləsələr, onda Tofiyev geri azadlıqda olsun və onların yerinə hakim və dövlət təmsilçisi və Cəbrayılovlar olsun. Prokuror ittiham haqqını elan elədi mi? İşə məhkəmə baxışı açıldı mı? Elan elədi və elan eləyəndən sonra vəkillər artıq nahar prosesi olduğuna görə, artıq vəkillərin də başqa prosesi olduğuna görə ona görə qaldı. Amma indi yəqin ki, saat 2-dən sonra biləcək. Bəs Tofiq bəyin vəziyyəti necədir? Səhətində hər hansı bir irəliləmə və yaxud da geriləmə? Tofiq əlbəttə ki, azadlıqda olduğu kimi deyildi. Özünüz də bilirsiniz ki, azadlıqda olan zaman, o oktyabr mitinginin zamanı çox dəhşətli işgəncə görmüşdü. O işgəncədən sonra da bir müddətdən sonra əməliyyat olundu və əməliyyatdan yeni-yeni çıxmış, özünə gəlmiş. Çox, çünki o həbsdən, izbat həbsdən sonra həqiqətən də çox çökmüşdü, çox fiziki olaraq görünürdü ki, çox pis gündə idi. Və ondan sonra da əməliyyat, yəni bu qədər stres, yəni indi də belə hiss olunur ki, əvvəki kimi deyil, çox arıqlayıb, sınıxıb, rəngi qaralıb, çox əsəbidir və haqlı olaraq əsəbidir ki, yəni hakim orada deyir ki, siz bunda ittiham edirsiniz, deyir, əslində deyir, siz yox, əlbəbə 40 quldur məni ittiham edir bu məhkəmə prosesində. Uydurulub, bu saxta cinayət içində nə uydurmuşsunuz, deyir, siz də onun iştirakçısınız, necə Cəbrayılovlar, elə də siz onun iştirakçısınız.